da terbiyeci milletimizin uzağı var. Bir gün de hansı ki o anti milli Azerbaycan güveler ki var. Troll değil de ne dedin? Allah kulak eder mi siz efendim? Böyle bağlandı şey, siz... Bağlamışam canlı yayına. Hamımız baxır, resmen. İndi başlandı. Yani ben hemen o trollu tuvalarda onlara diyelim ki, döyükçüdür, elindir, veterandır, vətəni sevən kişilere ilişməsinler. Onlar için hiç yaxşı olmayacak. Yani biz 64 milyon bir təşkilatı, bütün rayon söhbəti. Kaç ilim hazırım ben? 3 milyon 2 milyon. Yanında sırf üzvlərdən söhbət deyilir. Ve bizim de məqsədimiz torpağımız azad olunmasıdır. Cənab Özlərdən de sırf birləşməyimizdir. Yeni dedim, her hansı bir döyükçünü qara yapması o hamıza bir ləkədir. Biz ona göre hamı bir yerdeyiz ve bizim bir ideyamız da başka her yani təşkilatlarla 9 yaşlarımız xaric edir. Hamızın da mövqeyi yeyilidir. Ona göre yani kulaklarının arasında değişsinler. Oğlan ölmesin de ki oğlan himaye eden anlandığı kulağı için büyük kulaklar kəsilsin. Sözleri var, haqqı desinler. Yani məhkəmə yolda var, yeri diyası, üzvəyə doğru söhbət eləməklər var. Bunlar kimsə nə işə yarayır? Belə çıxırlarla dövlətin qurumları saxlayışdır, dövlətimiz qıra olsun, saxlayışdır. Dövlət qərarlar var, qanunlar var. Yani ben bilmirəm orada kimler nə deyir, nə verir, o... bir nə arxa verir. Işıqlar çıxırlar, gəlsinə, üzvəyə bilsinə, qurulurum, qıra qurulur. Tutalım, arifin üzvəyə, müşkülü, falan filan səhvi var. Vətənə millətə haradasa pisliyi keçir. Bırak olsundur, çatışmayan cəhətləri. Vətən millət torpaq döyücü. Dövlətimiz bizim üçün müqəddəsdir, dövlət verilir. Bunu bilsinlər. Və bunlara da toxunmasınlar. Kesinlər, nə qərək edirlər, Azərbaycana qərək edirsinlər. Təbəssin, bu millətlə də aşağılarlar. Durur, müqəddəs istəyənə də toxunmalar. Bir mənə bir kampaniya gedir. Döyücülər, əlilər, hətta şəhər əlilərdən nəfər döyür. Ağır uzadırlar, dil uzadırlar. Onların nedeni kopartmak lazımdır. Bu da yine düşmanın növbəti təxribatıdır. Döyükçülük əzminin öləzməsi, veteran hissinin öləzməsi, yani insanlar birbirini karşılaşıyor, koymak ve birbaşa evinden de onu söylemektir. Yani onlar məqsədlerine çarpmayacaklar, inşallah haklı olsunlar. Dilsanımız onun qəti etrazımızı bildirir ve bir yerdeyiz. Hamımızla beraber dağlarda görüşürüz inşallah. En azı Şuşa'da. Fizuma. Bir yeni ölçədi ki, bunun hakkında hiç demirler. Bütün sərhədlərimiz öz torpaqlarımızdır. Evet. Şimalı Dərbən, bu tərəfdən Borçalı. O boyda Təbriz, Dərbən, yani Cənub Azərbaycan. Tüm Qərbaycan, bütün Qərbaycan Azərbaycan dedim, ben görmürəm. Qərbaycan Azərbaycan her qarşına, her qarşı bizimdir. Hissə hissə, hissə hissə. Dağlı Qarabağ, ətrafında Aram. Erməni bir gün onun prezident deyil, yani bir qarışda torpaq verilməyəcək, hələ biz yeri gəlsə. Bunu nə qədər bizi saymırlar? Hələ əlavə torpaqlar olacaq. Hesablayırsan ki, 100 dilləriniz və qazandırılır. Ona görə biz torpaqlarını torpağa azad edirlər. Bizim bir düşmənimiz var, o alçaq ermənilərdir. Bir de onların arasında da hansı ki ermənilər olur. Onlar oxşar o bir iki dövlət. Erməni pərəsdir. Bunlar Rusdur, Farsdır, ermənilər. Bunlar çox üçün düşmən oldu. Bu deyim var, bunu görə-görə gəldi. Heç biz nədən çəkinməliyik? Qayb olmaq. Düşmənlərimizi bilməliyik. Sonra burada onlara işləyənləri bilməliyik. O fəhrədən tutmadılar, nə bilir, nə tutmadılar, yaxşı bir tutmadılar, onu almışlanmalıdır. Buranı çöreliyir, buranı müdafiəliyir, Bakı dövlət tutar, gelib orada fars seçdirir, Rusun tutuldu. İsmailərin oğlunun çıxışına bakırsın da bu. Yəni, bəzilər durur, deyir ki, ona haqqı niyə tutdular, neyinə İndi onlar üçün də başqa erməni işləyənlər var. Arvaqları nəmi yerdə Ermənistana da gelirlər, Erməni səhvində, Erməninin müstəqilliyinə gəlir, Erməni səhvində tədbirdə iştirak edir ki, Azərbaycan səhvində gəlir, Azərbaycan... Yəni, bunlar hamısı bilməliyik ya, onlar da törpəkdirlər buradadırlar. İndi belə tuturlar da var, elə bir dəki iliş gəlir. Yəni, yəni, onlar görür ki, kimdə başa salır. Hər şey nəqdə var. Buna görə ayrı olmaq lazım. Fizuma, günləri bu, deyərdim sizə, qəhrəmanlara qarşı, müharibə veteranlarına qarşı, şəhid ailələrinə qarşı, deyərdim bir neçə vətən naminə xidmət göstərən şəxslərə qarşı cəmiyyətdə, mətbuatda tez-tez bunların ardından böhtan atılması, tənqid və təhqir olunması bu Azərbaycan cəmiyyətindən bu nədən yaranır və bunun üçün günləri biz nə edə bilərik? Nə edə bilərik ki, bunun qarşısı alınsın? Bəlkə bunu milli məcəlləs səviyyəsində qaldırıb onlara
əlavə statyalar və əlavə qanuna əlavələr edilməsi və ya digər hər hansı bir mətbuatda ya bunları qınanmağı, ya el qınağına çıxartma, nə ilənsə bunların qarşısı alınması, inanırsınız bugünlərə o problemlər o qədər artır. O qədər artır. Facebookda elə bir gün yoxdur ki, o problemlə bağlı bir 10-20 məlumat daxil olmasın. Mən Qarabağ veteranıyam, mən döyüşçüyəm, filankəs məni filan təhqir etdi. Döyüşümlə bağlı günləri Arif müəllimdə yaranan problem, deyərdim, günlər cəmiyyətdə çoxdur. İstir milli qəhrəmana qarşı olsun, istir bir şəhid anasına, şəhid atasına qoyulmayan bir hörmətə qarşı olsun. Ancaq bu bütün, deyərdim sizə, böyük bir dövlətlərdə, o tanınmış böyük ənənəsi olan dövlətlərdə hamısında bunlar qarşı alınır. Hər birində baxmayaraq demokratik adla dünyada tanınsalar da, ancaq həmin dəqiqə onların, danışanların həmin dəqiqə o milliyyətçilər deyək, dövlət orqanları deyə həmin dəqiqə onların qarşısını alır. Günləri ancaq Azərbaycanda bu bir biz bilirik bu Azərbaycanı sevməyən insanlardır bu söhbətləri qaldıran. Ancaq bu gün də buna qarşı hansısa bir addımın atılması, bir sizin bir təşkilat adından, sizdə başda olmaqla bir rəsmi qaydada buna bağlı bir müraciət ünvanlanması ya digər bir formada bunun qarşısını alınmasına biz istəyərdik ki, bütün vətənsevərlər, bütün Azərbaycanımızın milləti istəyərdi ki, bunun qabağı tez zamanda alınsın. Çünki bizim hər birimizin evində gənc yetişir və hər biri də əskərdir. Bu vətən üçün, torpaq üçün öz sözünü demək istəyir, əskərdə iştirak etmək istəyir, Qarabağ torpaqlarının azad olmasında qəhrəman olmaq istəyir. Ancaq bunlar hər biri kölgə yaradaraq bizim Qarabağ torpaqlarını unutdurmağın bir yoludur. Bir gedən bir sizə deyərdim bir informasiyadır. Bu günləri qəhrəmanımızı, sabah şəhidimizi, obursun başqamızı, obursun başqa sonra da qalan hissələri Azərbaycanın nə qədər ərazi bütövlüyü var, yavaş-yavaş parçalayıb insan ruhunun aşağı vətənpərvəri ruhunun aşağı salınmasının bir prosesidir bu. Yavaş-yavaş Füzuli müəllim dedi öz sözünü. Bir dəfə çox gözəl fəaliyyət qoşulmadan cavabını deyəsən. Çox önəmli maraqlı həm də ağır bir mövzuya toxundu. Demokratiya ölkəni, orada bir boşluq var. Yəni, iki nəfər birləşir bir sürü yaratdır, bir internet, bir sayt olsun. Amma bunlar tənzimlədir, qanun hökmən olmalıdır. Hökmən olmalıdır və burada bir boşluq var, ciddi nəzərdə götürülməlidir və Milli Məclisə də təqiq qanunlar olmalıdır, qanunlar qəbul olunmalıdır, o insanlar cəzalanmalı, konkret bir mənim. 41-45 illərində mən o çox ögürlük nazirlikdə bulundum. Tədbir idi və orada dəvət idi, Kəlbəl orada idi. Yenə həmən o müəyyən şeylər döyüşlərinə girdilər. Mən onlara bir sual verdim, 41-45 müharibəsində Azərbaycan üçün yana mahallisi var idi. Bu 700 min getdi, 300 əlində qayıtmadı. Bunu hesaba baxan rəqəmə baxdım. Həmən 3 il hesabda burada müharibə getdi. Azərbaycan 8 milyona yaxın mahallisi var idi. Hesablarında əlin bitən şəhər əvəsinin üstündə 100 mini keçmir. Yaxşı, bu yerdə qalb, getməyənlər haqqında niyə danışılmır? Yaş düşüb, o vaxt gizlənənlər, evlərini eşləyənlər, bax, onları işlandırmaq lazımdır. O vətəndaşın matbuatı və həmin o kim ki, büyük Azərbaycanın əleyhinə, Türkçə əleyhinə işləyənlər, niyə onlara bir toxunur var? Evlərini eşləyənlər, büyük də evlərini eşləyənlər var, büyük erməni olub, postlar, doktoranlar var və həmin onların, nətə deyim, əlləri ilə, əlaqələri ilə olan işlərdir ki, büyük bəzi, qara yaxmalar gedib, bir gün ələ üretilən şəhid haqqında məntiq güldürlər, birbaşa erməni xidmət edirlər, onlar erməni kəşfiyyatın agentlərindən belə deyilər. Belə elə deyilər. Konkret fikrimdir, yasını çıxsınlar özəm, onlara sub deyilir. Nə istəyirlər? Nə istəyirlər? Bunlar nə istəyir? Nə demək istəyirlər? Könüllü kimsə gedib, bunlar bir ara olur. Bu elə milli qəhrəman səhvəsində. Könüllü gedib. Götür bir kişi bir plakat var, makro nazarı deyil, bir davra olur, bir çağırışını bir yavlağına başa tutur. Ama könlə qara yapma, o da birbaşa millətə qara yapma. Ona görə kanlı bir de müraciət edici və qanunlar ciddiləşməlidir, o insanlar dərslərin almalıdır. Amerika güya demokrat, Amerikada görür hökmü qalır, belə qalır. Heç olmazsa vətənə xəyanətdir, bir şeylər o hökmü hökmü bərk olur. Bunun tərəfləri dövrünə göndərmişik, demokratiya qovalıdır. Vətəni satır, 25 il, 15 il deyirdilər, biraz oradan buradan nəyəsə yüngülləşdirdilər və sizinlə nə var o söhbətlər bir deyirdilər. Oturur da müəyyən hələ postlardır.
ve kanlarında ciddi təşkil olmalıdır ve kesin kanlı kabul olmalıdır. Mesela tam kabul. Məllim, buyur, özünüzü təqdim edərdiniz. Respublika şəhər dairələrinə qayğı cəmiyyətinin sədri, həm də Respublika Vətənlər Birliyinin Səlahiyyətli nümayəndəsi. Mən bugünkü gün bu mövzuda Füzuli müəllim nə lazımdır, öz ürək sözlərini və lazım olan Azərbaycan xalqına, veteranların, şəhər dairələrinin, əlillərinin, hüquqların müdafiəsində olan bütün qanunları biz hər gün oxuyuruq, hər gün baxırıq və onlarla yaşamışıq. Ta döyüşdüyümüz 88-ci il azadlıq hərəkatı başlayandan və hamımız bu məsələni bir nəfərə hədəf tutmuşuz. O hədəfimiz də ermənilərdir. Amma bugünkü gün deyildiyi kimi hansısa kampaniyalar, saytlar yaradıb, qruplar yaradıb, qruplar şəklində bizə Qarabağı unutdurmağı, yəni Qarabağı biz unudaq, özümüzün özümüzə başımız qarışsın, üçüncüsü utsun, belə bir məsəl var. Uşaq vaxtının ağıllarda olduğu kimi, bəli, ikisi dalaşır, üçüncüsü qazanır. Yəni biz, bizim təhsilimiz, bizim indiki gənclərimizin intellektual səviyyəsi günü-günün artdığı vaxtda və o gənclərin atalarımı, babalarımı biz sayılır. Və saytlarda kimlərsə kimlərlə mübarizə aparsın, başları qarışsın da onlarla Qarabağa yenidən yürüş mü deyim, Qarabağı yaddan çıxartmaq mı deyim, Qarabağa azadlıq mı deyim sözlərini da biz saytlarda bir-birimə yazışmadan yorulub yaddan çıxaraq. Amma belə deyil, nə üçün? Bizim Füzuli müəllim kimi, başqa qardaşlar kimi, qəhrəman döyüşçü qardaşlarımız var. Mən deyərdim ki, bütün şəhidlərimiz qəhrəmandır. Tək demək lazım deyil ki, milli qəhrəmanlarımız, bütün şəhid olanlar adım, milli qəhrəmandır. Düzdür, mən hər şey yaralılarımız, yaralılarımız və veteran döyüşçülərimiz də diri şəhidlərdir. Yəni biz onlar axı bizim Füzuli müəllim özü komandir batalyon olub onun yanında nə qədər şəhidlər verilib. Bu gün yəni Füzuli müəllim onların şahididir. Yəni onlar rəhmətə gedəndə biz də dirişən, diriçin rəhmətə gedirik. Bizim qəlbimiz onların qanını almaqdır. Biz nə vaxtsa qayıtmağı arzuluyuruq. Hər zaman yaşımızdan asılı olmayaraq birincilər sırasında döyüşə hazır oluruq. Alıb baş komandanımız hansı gün əmri versə biz həmin torpaqları almağa yaralı da olsa, bugünkü gün haqqı bəzi saytlarda tapdalanan Arı Məhərrəmovu haqqı tapdalanırsa, biz bu günləri onun da müdafiəsini edirik. Nəinki Arı Məhərrəmovu, bütün veteranların, şəhid ailələrinin, əlillərinin, imkansız ailələrinin ümumiyyətlə xalqın müdafiəsinə qalxırır ki, qoy cənab prezidentimizi bəzi sözlər çatmır, o məktub yetişmədir olmalı. Çatmadığına görə biz onu bu saytlar vasitəsilə çatdıraq ki, qoy cənab prezidentimiz bilsin ki, biz daimi onun yanında biz veteranlar, şəhid ailələri, əlilləri hamısı yanında birləşməsi hazırıq, hər zaman döyüşə də hazırıq. Belə qüvvələrin saytlardan bir-birinin ləkələməsi ermənipərəst niyyətlərinin həyata keçirilməsi deməkdir. Yəni bu ləkələmə nədən irəli gəlir? Onlar üçün maraqlıdır da, hansısa qanarlar mı deyirəm ki, bir təşkilatlar alır, elə iminin bu saytlara bıraxdırırlar ki, onlar da öz mövqeyesini necə artsınlar, onlara qarşı biz at çəkəsi deyilir burada. At çəksək, o bəzi müəllimlər var, populyarlaşırlar. Populyarlaşırlar. Düzdür. Biz böyük qüvvək ki, Füzuli müəllim bayaq qeyd etdi 64 min, 64 mindir Füzuli müəllim qeyd etdi. Amma ümumi götürəndə hər bir ailədə getirən, üç ailədən bir olanda, hər nəsildə, ən aşağısı toy edəndə 400 nəfər çağırır. Amma yaxın qohum əqrəbə 50 nəfərdən sayanda sizin, bizim təşkilat 3 milyon 200 min əhalini idarə edir. Ümumiyyətlə bütün Azərbaycan. Bütün Azərbaycan həm qaçqındır, həm şəhidli var, cəhətdir. Həm əlili var. Qəlbən Qarabağ həsrətdə olan, Zəngəzur torpaqlarının həsrətində olan, Vedibasan həsrətində olan, 1900-1813-dən bəri alınan bütün borçal mahallarda necə ola bilər? Bütün Azərbaycan baxmayaraq ki, yaxşıyır, amma bizi sərbəst yaşamağa qoymurlar. Onunla ki, bərabər 5 yara almış, 6 yara almış əlillərimiz, şəhid ailələrimiz. Məlum, əlavə eləmək istəyirəm, bu tarixlər boyucadır, bu bugünkü gündədir. Tarixlər boyucuda qalacaq, niyə? Əgər insan uşaq doğulduğun gündən onun problemi olur. Uşaq gözün açanda Allah Taala gözün açır deyə xoşbəxtdir. Dünyaya gəldi. Amma bir də gedəndə gözü yumanda xoşbəxt olur. İndi bu dünyada nələr eləyib? O pisliyi eləyənlər o dünyada cənnətə düşəcək ya cəhənnəmə?
Onu biz deyə bilmərik. O Allahın öz işidir. Mən yenə çıxışımın sonunda bu saytlarda bu cür tədqiqatların yığışdırılmasını istəyirəm. Yəni ki, bizi kimi Azərbaycanın qeyrətli, döyüşçü, küzlü mənim kimi, sizlər kimi, bizim arxamız, hamımız birlikdə birləşmişik. Biz hamımız birlikdəyik. Cənab Prezidentin yanında sıx birləşmişik, daim birləşəcəyik. Hər bir zaman Qarabağa getməyə hazırıq və hər birimizin hüquqlarını müdafiə etməyə hər bir vaxt hazırıq. Ona görə ki, bu məşəl elə bir məşəldir ki, burada sizin mənim tanışdıq söhbətləri getmir. Burada bir söz var, biz buruz bir həyat dediyi kimi. Bir sözümüz var ki, haqla, ədalətlə mübarizə aparırıq. Düzdür. Biz haqla və ədalətlə mübarizə aparmazsa, haq deyil, nəzirdir, üzülmür. O haqsız işlərə biz qarışmırıq. Onun üçün də bu günləri balaca dəyərli istol masası demək, böyük zallar bizim üçün məruz qalır. Azərbaycanda böyük zallar, toy zalları 1500, böyük zallarımız 2000, 6000, elə deyil, 62000 olimpiya kompleksi tutur. Adi elə götürəndə veteranlar 64000, qohumlar 3200'lük bizdə böyük bir təntənəli elə bir kompleks yoxdur ki yerləşək. Bizim qəlbimiz genişdir. Bizim böyük informasiya texnologiyalarımız hansı ki bir müharibə etməyə imkan verilir və üçün bizim jurnalistlərimiz, bizim informasiyamız o qədər güclüdür ki, biz onları qorumalıyıq. Bugün də sizi çağırırıq həmin o jurnalistlərin inkişafında qorunmasına və onlara müəyyən bir qanun tətbiq olunmasına ki, bu saytların boş-boş söhbətlər aparılan saytları sıradan çıxartmaq. Yəni, o kirçə balıqlar deyirik də, onları tez tutmaq olur. Onlar özləri tordadırlar. Lazım deyil ki, özlərini axışır ötələsin. Yəni, özür istəyirəm, Muskarmaz işlətdim. Özlərini böyük, yəni bir iş görən adam kimi göstərsinlər. Onlar 5 nəfərə geçsinlər, ondan isa kömək eləsinlər. Hansı ki, belə insanlar var ki, bizim də əllərimizdəki ucqar rayonlarda da çata bilmir. Onları üzə çıxarsınlar, yaxşı. Bizlər köməklik göstərəcəyik onlara. Bizlər onların halına gələyir. Biz hər bir yerə qaça bilmək, Azərbaycanın cənubu, şimalı, şərqi, qərbi var. Biz onun hamısını çatdıra bilmirik. Qərsətlidirlərsə, onları üzə çıxarsınlar. Mənim problemlərin həllində biz daima özümüz onlara kömək etməyə hazırdır. Nə üçün? Bizim qüdrətli dövlətimiz var. Bizim dövlətimiz elə bir dövlətdir ki, hər bir insanın halına yanır. Yəni, bu yaxınlarda hər bir insanın malizəsi üçün qanlardan ayrılır, köməklər göstərmişdir. Mən sizləri salamlayıram, ümumi Azərbaycan xalqını salamlayıram. Keçən Ramazan bayramı keçsə də 2 gün öncə onların Ramazan bayramlarını təbrik edirəm. Uzaq hamlıqdan onlara xoşbəxtlik. Və bu yaxınlarda Füzuli müəllimində görənləri iki balası müsəlman aləminə qədəm qoydu. Allah saxlasın. Xəzər və Füzuli. Allah saxlasın. Böyüyü vəskər olsunlar Füzuli müəllim. O gün dünən bir şey arzuladım öz sağlığımda, sözündə. Yəni, orada Azərbaycan himniyindən, yəni bayraqlar altında həmin o tədbiri müsəlmançılığın keçirilməsində çox böyük arzuydu. Füzuli müəllim arzusuna çatdı, amma Füzuli müəllimə dedim ki, bir arzu da istəyirik ki, o Şəmsən Əzmanlı da sözünü dedi, bir arzu da istəyirik ki, onların böyük torunu sizə arzulamaqdan özümə də arzuluyorum ki, onu görək. Həmin o toylarında Amin. İştirak edək. Amma yaxın günlərdə hələ onların toylarına qədər bu onların toyu yox, onların yerdən bağlarının toylarında Qarabağlı eləyək. Onların toylarına qədər başqa toylarında Qarabağlı eləyək yaxın zamanlarda. Qoy biz daha da ürəkli olaq. Allah bizə o yaşamaq imkanını versin inşallah. Sağ olun. Arın məlumdə. Ürəkli olun. Arın məlumdə. Yəni, saytlarda da bu söhbətlərin geliştirilməsi haqqında yəni ki, biz öz tədbirlərimizi geliştirdiləcəyik. Bizim böyük tədbirlər salonumuzda yəqin bilirsiniz. Yəni, Şəhidlər Xiyabanının ən yüksək zirvəsində, ən yüksək zalda bunu öndərinə qarayırdı. Yəni, o vaxtlardan da bəli bizə istər bu məkan Füzuli müəllimin səyi nəticəsində, onun təşkilatçılığı nəticəsində, bizlərin köməkliklər nəticəsində ki, biz hamımız bilir, bizi heç bir qüvvət sarsıda bilməz, Qarabağ ruhunu bizdən ala bilməz. Ona görə ki, bizdə bizim məhrum şairimiz var deyil, qeyrət paltar deyil deyəsən onu, qeyrət qeyrətlilərin əməlindədir. Kəşf elə bir cihaz kəşf edilərdi.
qeyrətli Azərbaycan xalqının oğlanlarının qanındakı qeyrəti ölçə bilərdik. Biz qeyrətli xalqıq. Bizim içərimizdə o müəmmi minuslarımız var. Onlar da tezliklə sıradan çıxacaq. Biz buna əminik, inanırıq. Bizim yəni Azərbaycanın sözü gəlmişkən büyükü tədbirə də deyim. Qəhrəman jurnalistimiz Fuadın da Abbasovun da azadlığını biz istəyirik. O tədbirdə keçirdəcəyik. Biz bütün Azərbaycanın adından tədbirin adı mənimləşəcəyik, yəni razılaşacaq bizim müəllimlər. Bu bizə xalqımızın qüdrətli olmağını sübut edəcəkdir. Sağ olun, var olun, bu qədər artıq söz deməyə imkan qalmadı. Səhərə kimi danışmağa imkanımız var. Yəni yoldaşlar da danışmaq istəyir. Mən bayağı tədbirdə də deyirəm. Danışdım bir tarzı, özür dilerim, sinadoru. Siz bildiyiniz kimi günleri, əziz vətənsevərlər, bildiyiniz kimi günleri Füzuli müəllimin otağında vətənpərvərlik mövzusu haqqında bir söhbət açılıb. Çünki bildiyiniz kimi günleri Arif qardaşımız Qarabağ torpaqlarında öz, deyərdim ki, öz bütün süzayəti ilə, hər biri ilə tanınan babacım qəhrəmanımız babu Arif qardaşımızdır. Bu Arif qardaşımıza qarşı atılan böhtan hər hansı bir xoşa gəlməz sözlər üçün bugün bura Füzuli müəllimin ətrafında toplaşdıq və bu haqda müzakirələr aparırıq. Çünki belə Azərbaycanda belə edən proseslərin qabağı tez zamanda alınması və bizim şəhidlərimiz və qəhrəmanlarımız və qəhrəman evladlarımızın hər birinin döyüş ənənəsini qorunmaq və gələcəkdə də bildiyiniz kimi torpaqlarımızı işğaldan azad etmək üçün hər birimizin borcudur. Buna görə biz toplaşdığımızın bura az qrupda da olsa toplaşmağımızın səbəbi odur ki, bu günləri Arif qardaşımızın haqqında söylənən sözlər əlbəttə qanuna heç bir qəhrəmanlığa heç bir sığmayan sözlərdir. Biz onları ifşa edərək, onları öz aramızdan qaldırmaq mübarizəsini davam etdiririk. Bildiyiniz kimi bu tək Arif qardaşımıza qarşı deyil, bütün Azərbaycan igidlərinə qarşı atılan bir prosesdir, artırılır. Gündən-günə bunlar çoxalır, bunların sayı. Ancaq biz inanırıq ki, dövlətimiz bunun haqqında bir çərçivə haqqında bir qərar çıxardacaq və bunların qarşısını danışmaq qarşısını alacaqlar. Ancaq bu günləri mübarizə, el içində gedən mübarizə davam edir bunların qarşısını almaq üçün. Çünki qəhrəmanlarımız və qəhrəman bütün təşkilatların sədirləri və müharibə veteranlarının sədri bu günləri öz fikrin bununla bağlı bildirdi. Biz istəyərdik ki, Yasəmən xanım da bildiyiniz vətən mövzusunda ən öndə gedən xanımlardan biridir. Biz istəyərdik ki, o da Arif qardaşımıza bir dəstək olaraq və vətənpərvərliyin Azərbaycanda bərpa olunması, qalınması, saxlanması, onu bundan sonra da inkişaf etdirib Qarabağ torpaqlarımızı yeri qaytarılması üçün istəyərdik Yasəmən xanım öz ürək sözlərini desin. Və vətənsevərlər, hər bir klubun iştirakçıları burada baxırlar. Siz bildiyiniz kimi 10 mindən çox vətənpərvər insanlar fikirlərini bildirirlər. İstərdik ki, qoy hər birinlə bu gündən günə genişlənsin və hər kəs bilsin ki, qəhrəmanın, şəhidin təqqir, tənqid etmək olmaz. O, özü elə bir vətən xaini deməkdir. Buyur, Yasəmən xanım, siz də öz sözünüzü söyləyin. Bu günləri bura bizə canlı yayıma qoşulan adamlar bilsin ki, söhbət nədən gedir. Bu haqqında o danışdığımız o üzdənir ağlar belə deyək də adlar çəkmirik, populyarlaşmasınlar. Həmin o üzdənir ağlar cəmiyyətimizin alabıqlarıdır. Bilirsiniz də, cəmiyyət elə bir böyük sahədir ki, orada alabıqı olmasa olmaz. Və bu alabıqlarının sadəcə bizim xalqın içindən qaynaqlanan deyil, dünya ölkələrinin, dünyanın o öndə gedən, özün demokratik adlandıran güc dövlətlər ki var, onların çox təsiri var bugün bizim xalqımızın içində o alabotların daha da yetişib inkişaf eləməsinə. Bugün o şəhidlər haqqında, milli qəhrəmanlar haqqında, döyüşçülər haqqında, veteranlar haqqında, ümumiyyətlə, vətənpərvər insanlar haqqında, vətənə sevgi olan insanlar haqqında belə qarayaxma kampaniyalar artmaqdadır, davam eləməkdədir. Bugünkü bu toplantının dəyəri o nöqteyi nəzərdən çox böyükdür, əhəmiyyətlidir. Mən alqışlayıram. Sağ olsun Füzuli müəllim ki, belə vətən övladlarının qarşısına qalır və bunların qarşısını alınması üçün addımlar atır.
Mən deyim ki, Dövlət və Qanun Qəzetinin baş redaktoru olmaqdan başqa da İctimai-siyasi proseslərin Beynəlxalq Araşdırmalar Mərkəzində sədri müşaviriyəm. Yəni, dünyada baş verən, ölkəmizdə baş verən beynəlxalq proseslərə, yəni ictimai-siyasi proseslərə bir araşdırması nəzəri ilə də biz diqqət yetiririk və bu yöndə bizim böyük millət saytımız var orada və mənim rəhbərliyi ilə din dövlət və qanun dəlifində vaxt aşırı yazılar gedir. Mən bir məsələyə toxunmaq istəyirəm ki, indi məni az çox Füzuli müəllim daha yaxşı tanıyır. Yəni, biz, mən Respublika Veteranlar Şurasının 7 il mətbuat xidmətinə rəhbəri eləmişəm və o dövrdən həmişə veteranlarımız mənim üçün əziz olub, dəyərli olub və həmin dövrdə mən elə Arif Məhərrəm oğlanda yəni görüşüb tanış olurdum və bir gün Azərbaycan nəşriyyatında otağımı bir nəfər döydü, girdi. Bu, Arif Məhərrəmov idi. Əlində bir kağız ki, güya baş redaktorları mətbuat işçilərinin bir rəylərini toplamaq istəyirdilər. Yəni, nəşriyyatda belə bir məsələ qaldırılmışdı Arifin müdafiəsi üçün. Mənlə oturub biraz söhbət edəndə mən gördüm ki, doğrudan indi Arif müəllimin 20 yanvardakı biz bildiklərini görmüşdük ki, yəni 20 yanvarda ailədən bir nəfər gedib vuruşurdusa, bir nəfər o vətənpərvərlik göstərdisə, Arif müəllim bayrağımız üstündə bütün ailəni qurban verir. Yəni onun xanımını, Şəfəq xanımı mən yaxından tanıyıram, evlərində doğmuşam, görüşmüşəm. Bəzi tədbirlərə onları dəvət edib o stresi götürmək istəmişəm. Onun xanımı bu gündə ruhu xəstə olaraq əziyyət çəkir. Yəni baxın, evdə qadının ruhu xəstə olmağı. Özü də vətən uğrunda, bayrağ uğrunda. Bu nə deməkdir? Yəni, burada böyüyən uşaqlar da ən azından o əziyyəti çəkiblər. Yenə sağ olsun Arif müəllim ki, öz həyat yoldaşına da dəstək verir və bugün cəmiyyətdə baş verən belə halların qarşısında da dayanış gətirə bilir. O, böyük bir qəhrəmanlıqdır, yenidən bir qəhrəmanlıqdır. Amma Arif bəyin, yəni 20 yanvar əlili olmasına baxmayaraq yoldaşı da əlildi, onu qeyd elədim, amma ona baxmayaraq 20 yanvar hadisələrindən sonra da ona verilən təzminatları, ona verilən hədiyələri də yenə bu gün Qarabağ uğrunda xərc deməyə həmişə həvəsli olub və onun şahidi olmuşam, mən onun karubqalarla Qarabağa aparıb əlcəyi, nə bilim, şahinə verdikləri ilə orada payladıqlarının şahidi olmuşam. Bu nə deməkdir? Yəni, bunu nəyisə verməkdən getmir. O bir ürəkdə olan vətən sevgisidir ki, hansısa bir halda təzahür edəkdirirsən, göstərə bilirsən. Və həmin vaxtda Arif müəllim haqqında şayələr yayılmış ki, güya o, ona milli qəhrəman adı verilməyib, o milli qəhrəman adından imtina eləməyib. Bu, Arifin bir qondarmasıdır, bir özünün qiymətləndirilməsidir. Mən ancaq mən onun şahidiyəm ki, mən bir iki çağırış, yəni, Heydər Əliyevin rəhbərliyə qaydandan sonra iki çağırış mən Milli Məclisin mətbuat xidmətində orada iştirak eləmişəm o Milli Məclisin iclaslarında və mən o yaş senzinə görə olan o tədbirlərdə hərəkatda Arifin öndə getdiyini görmüşəm, doğrudan deyirəm. Yəni, bu balaca iş deyil, bunu ən azından o xidmətlərinə görə də olsa bu yoluna görmək olmalıdır, amma buna baxmayaraq belə qarayaxmaları adım işləmə, indi onları yeri harada tutasan, harada cəzalandırasan. Biz ümumi ictimai qınaq eləyə bilirik onları. Yaza bilirik ki, bu düz deyil. Arifin haqqında olanları işıqlandırır. Və mən o vaxtı qəzet rəhbəri olaraq bir sorğu verdim Müdafiə Nazirliyinə ki, bu işə son qoymaq üçün. Mən Müdafiə Nazirliyinə həmin sorğun cavabını aldım. O bizim qəzetdə də gedib həmin ildə. Arifdə də var onun şeyi. Yəni, baxsalar, o Arifdə var. Yəni, oradan gəldi ki, doğrudan da Heydər Əliyev Arif müəllimə milli qəhrəman adı verib. O isə gedib Müdafiə Nazirliyində ərizə yazıb ki, Qarabağ azad olmayınca, mənim əsirlikdə olanların xilas olmayınca, mən milli qəhrəman adından imtina edirəm. Əgər bu hadisə baş verərsə, onu da mən gəlib götürərəm. Həmin sorğunun cavabını mən gəzikdə dərcələrim. Ondan sonra elə bir az səngimişdi dedikodular. Amma yenə bu axır vaxtlar hamı görür ki, Arif müəllimin iştirak elədiyi bir tədbirdə, o tədbirlərə dəvət edildi. Orada hamı görür ki, o həmin günləri, o həbsxana həyatı, o necə deyim, o döyüş meydanlarında, o onu necə deyim, həyəcansız danışa bilmir o işləri. Elə bir yenidən o
həyatı yaşayır. Bilmirəm, bizim Azərbaycan xalqı o qədər qədir bilərdir. Mən öz xalqımız haqqında çox yüksək fikirliyəm. Amma nədən belə bunlar bəzən daş ürəkli olurlar? Bunun səbəbini axtarır, kökü bilmək lazımdır. Bədxahlıqdır, o heç kimin haqqına girmir. Onun öz haqqı da əgər dövlət veribsə, onun haqqında kimsə xoş söz danışırsa, o haradasa bir çıxış edirsə, onun haqqı var onun danışmalı. Amma bu qara yaxmalar, axı o heç kimin haqqına girmir ona. Əgər bilsək ki, Arif Məhərrəmov hansısa bir qəhrəmanın haqqına girir, onda deyərəm ki, əşi, bu tənqid eləməyə dəyər. Yoxsa o tribündə xəstə adam da olsun da əlilliyi var, daim malicədədir. Dur ki, Arif müəllim döyüşdə olmayıb, Arif müəllimin qəhrəmanlığı yoxdur, Arif müəllimə heç qəhrəman adı verilməyib, Arif müəllim belə, Arif müəllim belə. Yəni, bunlar, o deyil, quru torpa götürmür suvağı. Yəni, o, onsuz da deyilir, düşür. Sadəcə ürək bulandırır. Deyir, o milçə bir şey deyil, ürək bulandırır. Yasəmən xanım, bunlar... Amma belə-belə gəlir ki, mən tövsiyə edirəm bir Azərbaycan qadını kimi, yəni heç baş redaktorudan başqa şeyləri qoyuram. Bir ana olaraq, axı, bəstirir. Bizi bir-birimizlə çalışdırmağı xüsusi insanlar var, xüsusi təşkilatlar var, xüsusi yerlərə xidmət edən, düşmənə xidmət edən insanlar var ki, biz öz aramızda vuruşaq, onlara fürsət düşünürüz. Yasəmən xanım, yox, mən deyərdim bu haqda bir fikir deyərdim. Bu bizim qəhrəmanlara bu daxildə olan addımlar atılan addımlar hamısı Azərbaycan qəhrəmanlığını itirmək deməkdir. O bir dastandır ki, Azərbaycanda heç döyüşçü olmayıb, ömür boyu bunlar atıb qaçıblar. Bunun axır kökü gedib ora çıxır. Siz bu günləri başlayan tutaq ki, PR-lar, günləri Arif qardaşımızı, rəhmətli milli qəhrəmanı Mübariz İbrahimovu və bizim canlı əfsanəmiz bugün yaşayan Ramin Səfərovu və digər bütün döyüşdə xidmət edən şəxslər hər birinə bir ad qoyurlar. Sındırmaq üçün və məhv eləmək üçün, tarixdə şübhələrlə yaranışmaq üçün. Mən buna münasibət bildirəm də. Deməli, bugün artıq bu Qarabağın işğalından keçən bu 25-30 il müddətdə, artıq 30 ildir, 30 ilə yaxınlaşır. Yəni bu dövrdə, bugün ondan sonra həyata gələn uşaqlar ki var bizim... Onlar üçün şübhə qoyur da, onlar üçün şübhə qoyur ki, bizim dədələrimiz atıb qaçıb, heç bir döyüşü yoxdur. Bəzən hamı indi ali savadlı deyil ki, o böyüyən uşaqlar. Onların bəzən həyatda yaxud mariflənməyə meyilli olmadıqlarından, onlarda o ruh düşkünlüyün, əskərliyin möhtəşəmliyin, vətənə xidmətin necə şərəfli olduğu, onları səngitmək üçün, bəli, o vətənpərvərlik üçün öldürmək üçün belə mövzular atılır. Həm öldürməkdən də əlavə, bizim gələcək tariximizdə var, günləri hansısa bir erməni pərəs yazır ki, flankəs qəhrəman deyil. Siz inanırsınız, vaxt gələcək o kağızları sənət kimi çıxardı qoyacaqlar ki, flancı illərdə flan bununla bağlı bir qrup insanlar etiraz qaldırmışdı. Və onları tarixə salacaqlar onları. Bəli, ona görə də qaldı ki, bu veteran şuralarının bu fədakarlığı, mən bilirəm, məsələ, Füzuli müəllimi o vaxtdan elə veteran şurasında olduğum dövrlərdən də tanıyıram, orada bir hələ Qənizadə də vardı, onların da bir veteran təşkilatı vardı. Bəli, yenə var, artıq indi o muzey rəhbəri kimi orada tədbirlərə qatılır, onların tədbirləri görmürəm. Yəni, o vaxtdan da hələ bilirdim ki, veteran təşkilatları çox çevik o məsələlərə reaksiya verirlər və bu haqda tədbirlər planı işləyirlər. Deyim ki, Respublika Veteranlar Şurası, Müharibə Əmək Veteranları Şurasından gedir söhbət. Mən bir vaxtlar yadınızdadırsa bir yazı ilə çıxış eləmişdim ki, orada artıq Böyük Vətən Müharibəsi iştirakları azalmaqdadır. Mən orada yazmışdım ki, veteran şuraları birləşdirilməlidir. Bu başlığına bir yazı yazmışdım. Onda çox səsbiyə səbəb oldu. Hətta o Xəzərin bir veteran şura sədri vardı. Nüsrət. Mən Nüsrət gəldi üstünə, mən danışırsam, filan gözüməkə. Dedim, yox, bu axır elə olmalıdır. Bu tək Böyük Vətən Müharibəsi veteranları az qaldı. Bu taranda. Axı bu şura nə olacaq, məhv olmalı deyil ki, bu çox gözəl şərait yaradılır, elə deyil mi? Bəli. Onda bu vətən müharibədir, ümumiyyətlə. Birliyi keçinmək, bəli. Biz onu birləşdirilməlidir. Veteran adında artıq bir dənə olmalıdır. Bəli. Veteran təşkilatı. Şəhər ailələri bir adlıdır. Veteranlar bir adlı olmalıdır. Üzünü məlumdə həmin təşkilatın rəhbəridir. Bəli. Rəhbəri də daim olacaq. Nə üçün ki, əgər rəhbər
özü seçti. Yok, olayı biz karar vermeyelim. Biz vermeyelim. Onu seçki karar verdi. Yapsın. Seçki karar verdi. Ondan sonra muhtarla ben seçmane olmadım. Sağ ol, ben size tekrar veriyorum. Neyse. Demek ki bu haftada benim bir çıkışım oldu. Ve esasen bayağı siz medyaya çok yer verdi çıkışınıza. Ona göre ben medya olarak bu yönde görülen işlere biraz nezer kendisi cevdeliyim. Ama kaldı bu sahipler hakkında. Ben bu yakınlarda bir haber işittim ki gazete olmayan sahipler bağlanılacak. Bak o biraz siz diyen meram idi ki bu gün gelir hamur vergiler ne bileyim 200, 300, 500 ne kadar deyip bilmirəm. Pul verir, özüne bir böyün açtırır ve aparır orada vergi ödeyir. Sonra da ağzına gelen danışır, hiç, belki de jurnalist değil, belki de hiç haberi yoktur. Belki de ne bileyim, indi cemiyette fikir forum, bazen maddi yaksızlığa göre biri bir kontrol yükleyir, biri bir 5 maaş pul verir. Onlar ne deyir onu yazın. Ama jurnalistkanın bir esas kanunu var, nizam intizam. Onu necə deyim, neyi yaza bilər, neyi yaza bilməz, yaza bilər. Sözdür o forum. Neyle esaslandırıp yazmalı? Mənbəyə araştırması diyen kanunumuz var bizim. Jurnalistə daxil olan məsələ o bir neçə tərəf o adları göstərilən yerlərlə araşdırma aparılmadan, onların münasibəti bilinmədən heç nə yazmaq olmaz. Və yazarkən də həmin adamların dediyi sözlər orada qeyd olunmalıdır. Ki filan kəs haqqında filan kəsin dediyi sözü onunla araşdırma apardı, o belə münasibəti. Məsuliyyət sorulmalı. Bəli. Bax, bundandır. Yəqin ki, ona da dövlətimiz bu haftada bir yer qoyacaq. Ancaq mən elə bir mətbuat işçiyim buradan canlı yayın olduğundan üst tutardım öz həmkarlarım deyək də, dırnaq arası həmkarlarıma ki, belə işləri eləməsinlər. Bizim 5 gündə əgər döyüşdə gedib silah götürüb döyüşübsə, o bizim üçün vətən oğlu olaraq qiymətli olmalıdır. Yəni, baxmayaraq ki, o müharibənin əvvəlindən axırına döyüşüb, 5 ay döyüşüb, 3 ay döyüşüb. O qədər elə iqidlərimiz olur ki, əskərlik xidmətinin qutarmağına 2 ay, 3 ay qalmış aprel döyüşlərinə oldu və heç o əskərlik xidməti başa çatdıra bilmədi. 3-4 ay da olsa o döyüşdə qalib oldu, inədi, şəhid oldu, gəldi. Onlar hamısı bizi üçün əziz olmalı. Mən media işçilərlə çox xahiş edirəm ki, bundan sonra yazılarında elə şeylərə qiymət verilsinlər. Ondan başqa Arif Məhərrəmov haqqında olan ümumiyyətlə, mənfi söhbətlərə qarşı çox ciddi olsunlar, onu dəqiq araşdırmalar aparsınlar, Arif bəylə söhbət edəsinlər, Arif bəyi tanıyan insanlarla söhbət edəsinlər. Qoy, Yasmin xanım, bir şey əlavə eləmək istəyirəm. Bu araşdırma aparanlar niyə bu vətən xainlərinin haqqında araşdırmalar aparmırlar? Vətən qəhrəmanları haqqında araşdırma aparırlar. Qoy, büyünləri 10 gün, 5 il, 2 il, 1 il döyüşəndəndirsə, qoy, onlar usta araşdırma aparasın da, bizim qəhrəmanlarımız üzərində araşdırma aparmaya ehtiyac yoxdur. Artıq bunları xalq tanıyır, artıq bunları döyüşçülər qəbul olunub. Həyatda bir insanda olan ən başlıca, yəni ən vacib olan bir vicdan var. Hər hansı bir insanda o vicdan yerində deyilsə, istəyir onu neynəsin? Onlar əyri bitirlər. Qozbeli də qəbirlər. Özü də bunu, onların heç bir hüquqları da çatmırmaq, araşdırma aparırsa. Araşdırma aparmaq üçün tarixi nüstlar var. Onlar apara bilər, dövlətdə lazımdırsa. Hər bir insan bir şey götürür əlində, qəhrəmanımı araşdırıram mən. Arif müəllim haqqında kim nə deyibsə, heç kəs Arif müəllimə gəlib açıqlamaq istəməyib. Arif müəllim bir də görüb ki, Facebook səhifəsində, yaxud qəzi səhifəsində yazıblar. Arif müəllimin ixtiyarı var onları məhkəməyə verir. Əlbəttə. Xəlal gətir, onu döyüş yoluna xəlal gətir, əlbəttə. Elə vicdan sahibi deyim ki, durub öz xalqının nümayəndələri ilə mübarizə aparsın. Mübarizə aparmalı olan bir yer var. Zaten riski olan xalqın nümayəndələridir. Bu nümayəndə. Əlbəttə ki, o. Pis nümayəndələr. Yox, nümayəndə. Xanım gəlin araşdırmaq lazımdır. Araşdırmaq lazımdır, düzdür. Füzul müəllim düzdür. Bugün hara işlədiyi, gedib Gürcüstanda, hansı ölkədə, kimlərlə görüşdüyü olar, hamısı... Mən Arif qardaşa səslənirəm ki, Arif qardaş, sən belə şeylərdən heç narahat olma. Həmişə görmüsünüz, sizin Facebook səhifənizdə də siz haçan demişsiniz ki, mənim haqqımda filan kəs nə yazıb. Mən həmişə orada qeyd edirəm ki, kim Arif Məhərrəmov haqqında düzgünün bilmək istəyirsə, mənlə gəlib söhbət eləsin.
Həmişə mən yazıram, amma hələ bu günə qədər, hələ bir adam görmədim o cəsarətli, dırnaqarası cəsarətli o yazanlardan ki, gəlib desin yazmaqam, gəlmişəm, mənə izah edə. Bunu deyən yoxdur. Deməli, bunlar hamısı boş söhbətlərdir. Məlim, istəyərdim siz də özünüzü təqdim edərdiniz və Arif qəhrəmanımız haqqında bir iki ürək sözlərinizi bildirərdiniz və buna günlərə atılan, belə deyək də, hər hansı deyilən atılan, hər hansı deyilən sözə qarşı öz fikrinizi açıqlamanızı bildirərdiniz. Özünüzü xahiş edirəm, təqdim edin, qoy, orada qoy, hər kəs görsün, bilsin ki. Ümumiyyətlə, mən... Dinlədim, amma mən biraz fərqli prizmadan baxıram bu məsələlərə. Ümumiyyətlə, bu vətənpərvərliyə qarşı yönəlmiş qüvvələr müşahidələrimə görə sanki hardansa idarə olunurlar. Bunlar bir-birinin ardınca Azərbaycanın torpaqları uğrunda canından keçmiş insanlara qarşı bu cür bu hakim qaldırmaqları, cəmiyyətdə bir ajiyyatlar yaratmaq cəhətləri, bu bir adamın beyni məhsuludur. Bu çox güman ki, hansısa ölkədə istənilən bir təşkilat tərəfindən idarə olunmalıdır. Bu mənim şəxsi qərarımdır, çünki mən dostlarımla da söhbətdə, həmin dostlarımın da bu qənaətdə olduğunu hiss eləmişəm. Burada söhbət Arif Məhərrəmovdan gedirsə, mən Arif Məhərrəmovu demək olar ki, xalq hərəkatı illərindən qiyabi olaraq tanıyırdım və çox arzuluyurdum ki, Arif Məhərrəmovla canlı görüşək, tanış olaq. Bu qismət bizə 2005-ci ildə nəsib oldu. 2005-ci ildə Arif Məhərrəmovun səhv eləmirəmsə, Tayman Kərimzadənin yübileyində biz təsadüfən yanaşıq dönmüşdür və ondan sonra Arif Məhərrəmovdan bizim dostlarımız başladı şəxsi münasibətlərimiz. Mən 2010-2011-ci illərdə Qərb Azərbaycan Pres qəzetində Arif Məhərrəmovla bağlı demək var ki, 6 ay araşdırma apardım. 2010-2011-ci illərdə Qərb Azərbaycan Pres qəzetində. İkinci dəfə telefona görə vurguluyam ki, və bu qəzetlərdən iki nömrə ilərində var, elə bunu Arif Məhərrəmovə təqdim edirəm. Deməli, o 6 aylıq araşdırma dövründə bəlkə də vətənpərvər bir insanın, bir döyüşçü bir insanın, belə deyək də, milli qəhrəman bir insanın, həm də iki millətin milli qəhrəmanı, həm Çeçen xalqının, həm Azərbaycanın milli qəhrəmanı, yəni burada da səsləndi. Mərhum Heydər Əliyevin verdiyi milli qəhrəmanlıq sərəncamından Arif Məhərrəmov imtina eləmişdi. Hələ bu iki millətin milli qəhrəmanının döyüş tarixini araşdırmaq mənim üçün həm də bir şəxsi maraqdan rəli gəlirdi. Bəyək qeyd elədiyim kimi, Arif Məhərrəmov haqqında azadlıq hərəkət illərindən mən maraqlı idim. Çünki sadə bir vətən oğlunun bu dərəcədə, bu ruhda döyüş əzminin o azadlıq fədaisidir. Həqiqətən, o Arif Məhərrəmov bugün bu haqqıdır ki, bu haqqıdır ki, bütün bunları yəni o tarixiləşdirə bilsin, adını əbədiləşdirə bilsin. Bu, Arif Məhərrəmovun haqqıdır. Qaldı ki, bu Arif Məhərrəmova qarşı yönəliş o hücumlar, mən bunları bəyək dediyim, o haradansa istiqamətlənən bir hadisənin tərkib hissəsi kimi görürəm. Bu, Arif Məhərrəmova qarşı, birbaşa Arif Məhərrəmov şəxsinə qarşı yönəlik bir hücumlar döyür. Bu, ümumi Azərbaycan vətənpərvərinə bəyək səsləndiyi kimi bu döyüş, millətin döyüş əzmini söndürmək, gələcək nəsilləri tamam başqa istiqamətə yönətmək üçün olunan hücumlardır. Mən elə fürsətdən istifadə edib
həm öz adımdan, həm ictimai birliyi adımdan, həm çoxsaylı dostlarımız adından bu hadisəni pis deyirəm. Biz həmişə Ali Mərdəmovun yanında olmuşuq. Yenə də olacaq. Mən bunu bilirəm ki, bu adamlar könül bulandırmaqdan başqa bir şeyə nail olası deyirlər. Amma mən elə fürsət düşmüşkən qonaq olduğum həmin bu veteranlar birliyindən də xahiş edirəm ki, belə hadisələrdə adekvat münasibət qoymaq lazımdır ortaya. Hətta Milli Məclisə müraciət göndərməkdən belə ki, bununla bağlı konstitusiyada dəyişiklik mi deyim olsun, əlavə mi deyim olsun, yəni cinayət məcəlləsinə bir statya olmalıdır, bir maddə olmalıdır ki, bu vətənpərvərliyə qarşı bu hücumlar dayandırılsın və bu adamlar məsuliyyət daşımış olsun bu hadisəni yaratmaq istəyənlər, bu ajiyataj yaratmaq istəyənlər. Çünki, yenə deyirəm, bu millətin döyüş əzmini söndürməkdən ötürür. Bizim hələ qarşıda torpaqlarımızın azad olunması durur, bizim hələ ikinci vətən müharibəsi durur. Mən bura Qarabağ azadlığını danışdınız. Mən bura Qərbi Azərbaycan azadlığını davam edirəm. Mən bura Qərbi Azərbaycanın da azad olunmasını əlavə edirəm. Çünki bizim nə qədər işğal olunmuş torpaqlarımız varsa, biz bax bunun davasını eləməliyik, bunun bunu tələb eləməliyik. Bir daha hamıza minnətdaram və bizə bu şərait yaratdığınıza görə sizlərə minnətdaram. Ali Məhrəmova bir dostu kimi, Ali Məhrəmova göstərdiyiniz bir qayrı və diqqətə görə hamıza minnətdaram. Sağ olun. Arif Məhrəm, deyin, buyur, qardaş, buyur. Elə otur Arif Məhrəmin yanında, elə deyinə qoy Arif Məhrəmindən bir yerdə. Qoy, canlı bağlantıya girib çıxanını da görəndə görsün, söhbət nədən gedir. Mən Arif Məhrəmin qardaşıyam, böyük qardaşı. Mən şəhid qardaşımız Akif Məhrumdan fəxr edirəm. Sizin bir qardaşınız da şəhiddir. Bəli, bu nəslə, bu ailəyə qarşı o addım atan adamı dilindən asmaq lazımdır. Şəhid qardaşımı yalnız onda mən kör qardaşım. Mən Akif qardaşımdan fəxr edirəm. Mən Akifdən başlayayım. Akif o vaxt, deməli, 91-ci ilə axıncı aparatdaydı, rəskədi, çox adamı özlər göndərdən. Bu, elə bir səhvət dövründə getdi axıncı aparatdaydı. Kanibətdə hərbi şəhər keçəndə, orada bizə indiyək məhbula durur. Deyir, mən burada dura bilmirəm, Qarabağda döyüş yerim, mən burada qalmayacaq. Və elə günlərin bir günü orada bir 10 dəqiqə alıb, yandan qaşıda gəldi bura və buradan da qalmadı, deyir, mən Qarabağda döyüşmə gəlirəm, 10 günlərdə girəcəyəm. Dedi, yox, mən girəcə olmayacaq. Göndərdilər, bir adım sonra biləcəyək. Dedi, buradır. Dedim, sən buradır. Gəl burada müdafiə elək, gəl buradır. Dedi, yox, mən Kaliningraddan qaçıb gəlmişəm Qarabağa döyüşmək. Və günlərin bir günü Kaliningraddan qaçıb gələn əskər qardaşın Qarabağdan səssiz soruları gəldi. Gəlib bizim qapımızı döydülər. Müşrik Allah şahidi, Müşrik Əliyev. O çox həyəcanlıdır. Akif Məhrəmov bir ay çəkmədi ki, özünün döyüşə atdı, bir aydan sonra rəhmətə getdi, şəhidlik adına layiq oldu, ucaldı, qəhrəman oldu. Yəni, şəhidlər xiyabanında uyuyur bu saatlarda, ikinci fəhri xiyabanında. Allah rəhmət eləsin. Görürsünüz, babu, əziz vətənsevərlər, görürsünüz ki, bizim Arif qardaşımız və onun qardaşı və bir də şəhid olan qardaşdır. Bunlar Azərbaycanın, deyərdim, qəhrəman ailəsidir. Bu qəhrəman ailə haqqında danışan bünləri, söhbət olunan sözlər deyilən, həmin insanlara inanırsan dillərindən asmaq lazımdır. Həyatda elə bir ağır cəza vermək lazımdır ki, torpağı 20% itmiş bir Azərbaycanın qəhrəmanına qarşı, Azərbaycanın bu insan öz qeyrəti ilə, öz namusu ilə, öz vicdanı ilə verilən milli qəhrəman titulun özündə götürmür ki, mənim torpağım 20% erməni işğalçılar altındadır. Ancaq o bir simvoldur, o sözün özü də bir simvoldur. Bugünləri ancaq Arif qardaşımız qəhrəmandır. Bunu tarix var, bu araşdırmalar var, hər biri öz yerində durur. Arif müəllimin qəhrəman olması hər kəsin bu bir
nümunəsidir və hər kəsin bu bir şahididir. Və bu günləri də bildiyiniz kimi Arif qardaşımızın bir qardaşı da Qarabağ torpaqlarında şəhid olub və özü bir neçə zədələr alaraq, alaraq yoldaşı, hətta həyat yoldaşı, mən Arif müəllimi özü haqqında bilirdim, ancaq ailə haqqında bu qədər geniş informasiyam olmadığını görə bu günləri bunu tam sizlərə ifadə edə bilmədim, çətinliyi çəkdim biraz. Ancaq bu günləri Arif müəllimin özü Çeçen xalqına etdiyi xidmətləri və orada döyüş yolunda göstərdiyi sücayət də bu Azərbaycandan Qarabağ torpaqlarından xəbər verirdi. Çünki Arif artıq Azərbaycan üçün döyüşcərkən artıq o bir qəhrəmanlıq simvolunu özündə yaratmışdı. Mən istəyərdim ki, Arif qardaşımızın bu ailələr, bu qəhrəman ailənin öz sözünü yenə də mən burada müdaxilə eləməyimin səbəbi oldu ki, qoy hər kəs Arif müəllim haqqında geniş bu ailə haqqında geniş informasiyası olsun və bütün vətənsevərlərimiz, bütün Azərbaycan xalqı bilsin ki, Azərbaycanın belə övladları var, belə ailələri var. Heç zaman Azərbaycan torpaqları işğal altında qalmayacaq. Arif kimi ailələr inanırsınız Qarabağ torpaqların işğaldan azad edəcək. Qoy görənlər görsün ki, bu qardaşların ürəyində olan sevgi, məhəbbət, ürək, vətən, dövlət, xalq olan bu ifadələri bunların hər birinin sifətində yazılıb. Hər biri o qədər həvəslə, geniş ürəklə, həyəcan hissərinlə öz ifadələrini edirlər. İnanırsan, adam bir anlıq kövrəlmək yoxa, bir anlıq tamamilə dürüstləşir. İnsanın öz ifadəsində bir anlıq bunlara vətən mövzusunda vətən eşqi ilə, vətən sevgisi ilə bunlara adam həsrət aparır. Buyur qardaşım, davam elə sözü edən. Mən qardaşım Qarabağda şəhid olanda məclisdə icra hikmətindən gəldilər. Yəni, böyük qayfadan deputatlar gəldilər. Dedilər ki, biz şəhid adını əvvəlləşdirəcəyik və ondan sonra o heç bir olmadı. Yəni, şəhid adı haqqında əvvəlləşdirəcəyik. Nə küçə, nə məktəb. Yəni, biz özümüzə düşmədik. Dedik, gəl, bu icra hikməti sözü verir, eləcək. Necə icra hikməti dəyişdən? İndi şükürlər olsun, nə məqsəd? Məktəbdə güşə yarılıb. 171 növmə məktəbdə güşə var. Və bir anlarda, bir yaxda, onun adına sinir təhsil edəcək. Çox sonradan, mən böyük fəxr edəm ki, yəni, o şəhərin yəni, adı əvvəlləşir. Başqa bir məsələ, nə qədər yerindən geri dön. Deməli, o Elşən məsələsi. Adını çəkməyəm, o adamların adını çəkməyəm. Adını çəkməyəm. Öz qəhrəmanlığınızdan danış, ailənin qəhrəmanlığından. Yəni, bir ailədən insanlarımın məsələsini deyim də, mənim qardaşım gedib İraqda ziyarəti gedib. Onun şəklini, yəni başdan biraz çalın bağlayıb, halbuki o İraq vətəndaşı ilə 2-3 günlük gedib gəlir. Və onun şəklini çəkiblər. Kərbalaya ziyarətə getmişdi, deyir ki, Kərbalayda döyüşür. Nə qədər vicdansız insanlar. Şərəfsizlər var. Onun şəklini çəkiblər, qurublar, Facebook səhifəsində paylaşırlar ki, Arifin qardaşı IŞİD-in sıralarında döyüşür. Gör, nə qədər, mən dedim, Arif adamı məhkəmə verir. Qarşı olsa bir adam inanardı haqqısı. Mən dedim, Arif adamı məhkəmə verir. O adamın üstündə mən Facebook səhifəsində deyək ki, adını çəkin. Mən də siz də tanısın ya bu adamı. Salahıdır, hə. Nəsə, o böyük adamdır, lap yuxarıda bəlfəsi var. Fərqi yoxdur. Yəni, söhbət nədən gedir? Söhbət, bir sən haradan başlayır, mənim qadrımın şəklini nəyə götürürlər? Qoy, mən, niyə deyir, mən sən ad çəkməyim, bax. Deməli, mənim qurban bayramı üçün... Yəni, yox, hət qorxun, ayıq bana lazım verir, onların hamısını ad çəkməyəcək. Üçün bundan qabaq, elə bir gəldilər ki, mənim qardaşım nədən gedir, qardaşım atam. Və sənə atan gəlsin, şəhərdə üçün qurban payı verirlər də, şəhərdə cəmiyyətdir və gəlsin, alsın. Və hər ildə ki, gəlib alıb. Halbuki, mənim atam 10 ildə rəhmətə getmişdi. Gəlir, görür, dedi, yox, biz hər ildə gəlib alıb, necə biz. Ondan sonra mənim qardaşım o qarşı düşmənçil oldu, onun şəkili götürürlər, bu səhifəni paylaşırlar ki, işdə vuruşu və nə? Gəl mövzudan yarın, gəl. Yox, tarifdən gəl. Arifam, buyurun. Ya, onda bir dən, qısaca, mən Lidl televiziyasında işləyirəm, mən Lidl televiziyasından rəhbərli münasibəti bildirəm ki, vətənpərvər mövzusunda həmişə verişlər edib, indi özünü də hərbi vətənli verişi var. Deməli, mən orada həmişə dəvət eləmişəm Arifi, çağırsınlar. Nə vaxt
demişəm gəli və rəhbərlik də onu həmişə dəvət edib. Və Akı vaxtındadır, hansı veriş olub, 2-3 dəvə Akı vaxtını kısı reportajlar ediblər. Və Afiz də həmişə demişəm ki, əsəbləşmə. Yəni, az çəkməyəcəm də, yəni məyə adamlar var ki, sənə əleyhinə gələ. Ki, baxam, yeri saat 1-dir, nəm 2-3-dir, Arif kimlə yazsın, nə? Deyir, mənə o qədər təqiblər yoxdur, mən əsəbinə apart, deyim, Arif qəstlə edir bu təqiblər. Mən özləm, onun özündə az yoxdur. Mənim ayam var sən Facebookda. Buyur Arif abi, Arif abi bildiyiniz kimi Azərbaycanın xalqın gözündə, dövlətinin gözündə milli qəhrəmandır və bu gün də o titulu öz üzərində döyüş bölgəsini keçərək yazıb. Və heç kəsin şübhəsi olmasın bizim qəhrəmanlar haqqında nə isə araşdırmaq üçün. Qoy geçsinlər Ermənistanda hansısa bir Azərbaycan igidini vuranı araşdırıb və cəzasını versinlər. Qoy bizim qəhrəmanlarımız həmişə ürəklərimizdə yaşasın və yaşayacaq. Sağ olsun Arif kimi qardaşlarımız, onun ailələri və bu qardaşlar ikisi də qardaşdılar bunlar. Doğma özdə qardaşdılar. Bunların bir qardaşları da Qarabağ torpaqlarında şəhid olub və ailələrinin bir neçə üzvü də bugünkü gündə də bu Qarabağdan əziyyət çəkirlər. Ancaq ona 20 yanvar əldə ancaq ona baxmayaraq bu gün yenə də Arif müəllim öz həvəslə bu ailə həvəslə o vətən sevgisi mübarizəsini davam etdirirlər. Çünki onların ürəyində vətənə qarşı olan sevgi var, məhəbbət var. O da bunların bir ifadəsidir. Arif müəllimin üzündə onlar artıq hər biri cəlb olunur. Arif müəllim, buyur, öz ürək sözlərini denən, bildir. Deyərdim, heç özü əsəbləşdirmə. Sizi tanıyan tanıyır, hər kəs bilir ki, sizin kim olduğu üçün və vətən üçün, torpaq üçün, xalq üçün, dövlət üçün hansı xidmətləriniz olub. Buyurun, Arif müəllim. Öncə, mən Respublika Müharibə Veteranlar İctimai Birliyinə niyə müraciət etdim? Bizim sədir Füzuli Rzaquliyev vətənpərvərliyin döyüşçü etikasının nümunəsidir. Bütün təşkilatlara hörmətim var. Amma bu təşkilatda bir doğmalıq gördüm. Bir-birinə həyan olma gördüm. Bir-birinin yasında, toyunda ən yaxın doğmaları olaraq gördüm. Və mən sədrimə müraciət etdim. Yəni, sədrimiz məndən də dəyərlidir, qəhrəmanımızdır, şücaət göstərəndir və hətta məni o şərliyən, böhtanlayan insanlara mən Müşir Əliyevə də şəklini çəkib göndərmişdim. Dedim, niyə məni rəhbərimiz Füzuli Rzaquliyevdən, niyə mənimlə bir yerdə döyüşən Müşir Əliyevdən soruşmursunuz? Dedi ki, deyirlər, kimdir onlar? Azərbaycanın sahibləridir. O adamlar bilsinlər ki, bu təşkilat var. Bu təşkilat ömürlərini xalqın yaşaması üçün qurban verirlər. Əgər müharibə veteranları vətənpərvərlər olmasaydı, Azərbaycan da olmazdı. Bəli, tam məsuliyyətlə deyirəm. Müharibə veteranlar təşkilatı Azərbaycanın əskər, döyüşçü sahibləridir. Minnətdaram sizə, Araz bəy, ki, siz o bir idmançı qəhrəman olaraq döyüşçü qəhrəmanları hər zaman yanındasınız. Mübariz İbrahimova dil uzadanları, dilini kəsənlərdənsiniz. O vətənpərvərliyə qara caynaqlarını uzatmaq istəyənlərin əlini sındırıb yerinə salansınız. Daha çox insanlar gələ bilərdi. Amma öncə buradan başladıq. Mən o vicdansızları dəvət etdim. Hətta Müşir Əliyev də bu hərbi xəbərlər və məlumatlar saytında yazdı ki, hamınızı dəvət edirəm, amma biri gəlmədi. Bəli, amma Füzuli mənim bildirmişdi ki, onlarda o cürət olsaydı indiyə kimi gəlib sorğu istəyərdilər. Gəlib danışardılar, danışa gələrdilər. Həqiqətən də Füzuli mənim bildirdi ki, gəlməyəcək. Amma yenə də mən izin istədim, Füzuli mənimdən vaxt istədim, tarix istədim, saat istədim. Və o dünənki nəvələrinin toyu ola-ola yorğun bir vəziyyətdə gəldi, axı söz vermişdi. Və bu minvalla da bütün üzvlərinin arxa dayağıdır.
veteran, müharibə veteranlarının nümunəsidir Füzuli müəllim. Yəni, şöhrət üçün demirəm, mən onun haqqında böyük səlamələr oxumuşam. Ona görə də həmişə mən kimə söykənərəm? Haqlı olan insana, dəyərli insana. Dəfələrlə demişəm ki, biz Müşüq Əliyevlə bir yerdə, həmin səngərdə bir yerdə döyüşmüşük. Niyə? Mən ondan soruşmuşuz. Mən çox şey yadımdan çıxabilir. Deyirək, Müşüq, sizin evdə mən müalicə aldım. Hansı həkim idi gələn? Deyir, Rauf həkim. Rauf həkim gedib qalaçalardan getdi, gətirdik. Yəni, Müşüq Əliyevlə bir qardaşlıq etdik. O səngərdə canımız, qanımız o torpaqda yoruldu. Niyə bu insanlar Azərbaycanın qəsdinə durur? Bəs deyilmi, yorulmadınız mı? Axı biz həyatımızı, canımızı ona görə qurban verdik ki, Azərbaycanımız yaşasın, məmləkətimiz, vətənimiz yaşasın. Mən 20 yanvarda bayrağımızı qoruyarkən, baxın, o sənət toplumu var orada. Bu sənənin heç biri sosda deyil. Var, hər biri Arif müəllimin döyüş yolunun bir arxividir. Döyüş yolunun sənədləridir. Bunlar hər biri bizim dövlətimizin arxivində durur. Bilin ki, Arif müəllimə atılan addımlar hər biri öz yerini tapmayacaq. Çünki Arif müəllimə günləri bütün nə titullar verilibsə, müraciət olunubsa, tədbirlər görülübsə, bunlar hər biri sənəddir, hər biri bunlarsın faktdır. Hər birini əsasda, hər birini özündə saxlayıb. Çünki onun bir keçdiyi bir tarixdir. Ancaq Arif müəllimin özü bir sənəddir, özü bir Azərbaycansın, bir tarixdir. Arif müəllim özü canlı bir əfsanədir. Arif müəllimin döyüş yolu hər bir döyüşçü və döyüş yoldaşları günləri istər bilin sədirdən tutmuş və onun döyüş yoldaşları hər biri onun döyüşünü ifadə edir, təsqiləyir və onun necə döyüşçü olmağı, necə Azərbaycan xalqına, dövlətinə, dövlətçiliyinə sadiq bir şəxs olduğun bu hər biri bunu ifadəsində bildirir. Biz hər birimiz Arif müəllimdən fəxr edirik. İnanırıq ki, Arif müəllimə atılan addımlar heç biri öz yerini tapmayacaq. Onlar hər biri Arifi tanıyırlar. Arifi xalqımız, dövlətimiz, hər kəs Arifin haqqında geniş formada döyüş yolu keçdiyi yol haqqında xəbərləri var və tarix var. Bunlar hər biri bir özü bir sübutdur. Çünki qoy qəhrəmanlarımız yaşasın, qoy yaşasın bütün Azərbaycan döyüşçüləri, hər biri. Ona görə də Arif müəllim, buyur, nəsə demək istəyirsiniz, buyur, deyin. Burada Ali Sovetin İstintaq Komissiyasına yazdığı əlavə izahat var. Nyakota Mariya İvanovna. Məni bir də yoldaşımı evlərinə gətirəndə Azərbaycanın parçalanmış o hissələr mənim içindəydi. Bir dəqiqə efirdə sən ağlama deyəcəm. Yox. Mən hətta o yaralından sonra tutuldum, həbs oldum. Aradım abi. Çox sağ olun. Təbrik edirəm. Bizə də burada nə görülmə lazımdır? Düz o hisslər hamımız görməyi, hamımız görməyən ağlayar. Biz ona baxaya nə görürsən, gedir orada, səni qorxalım orada. Bəl qardaşı görürəm də burada, bura mərsəyədir, xalın nə qarşısındadır. Bura yığışmışır ki, bu alçalar dərsin verir. Dərsin verək, düzdür. Yəni, bu insanın səhətində problem var, qatın onda canlı qoyub. İran səhətində qarşısında bizim ketiyatındadır da, bir şəkildə epizod orada, bilim orada alfaya yox. Orada onun halı qarışdı, təbii. Bu şərəfsizlər də istəyirlər ki, bir dənə vətənfərlər belə tutsunlar. Ürəyə də götürlər, yəni ona görə, dedin sən heç Facebook, mən yoxam öyrə. Lazımdır, ipürək kəmək, onlara cavab verəsən. Sən oldun onların qarşımdırsan, verin yiyəcək də məhkəmə tutarsın gözləyir. Əlbəttə, onun faqlarını tapılmışsın. Biz onu hər zaman dəstəkləyirik. Tək sizi yox abi, bütün hər biri. Fərvəli yoxlar saytımız, vətən az saytımız var. Bir yaxında da bir telefonu işə düşəcək. Olan hamısının bir dərsi veriləcək. Veya bu bir mənalı. Ben düşünürüm çok beğen dedi ki, öyle şeyler olacağına gözünü çarptı. Cenab-ı Hakk'ın çok vatandaşlar, millet, torpağını seviyen, Ermeni düşman, nifret olan, yani bu mübarizlere rağmen meselesinde o çıkışındaki tarih torpaqlarımız, Garip Azərbaycan nedir bu? Bunlar biz həmişə onun yanındayı və nə çatdırmın mənə şeylər, ətraf ki var, bəziləri o erməni eşitlərdən, bu demək lazımdır.
Veteran pensiyaya çıxanda 2014-də bunların 55 milyon kompensasiya kəsilirdi. Bu bir təhqir idi. Burada bir arada söhbətdir, o da minlərlə insanlara söhbətdir. Bu kişilər bilir, Milli Məclis, Tezir Korporasiya, Məclislər, nə. Axı Cənab Prezident bu səs çatılır. Bu Martin İlmalısında da söhbətdir. Həmin Sumlan qalında, həmin də hamısını bərpə elədir. Ona görə biz bir olmalıyıq, Cənab Prezidentin yanında olmalıyıq. Narahat da olma, səhətin də olur. Mən səndən xarşım, tələb səhətin də olmaq. O fiyatdır, mevzdir. Cənab Azərbaycan, səhətin də olur. Sən ürün partladı ya, beynindən qansızdır, 2016-da mənim beynindən qansızdır. O prosesdə yanından çıxırıb, gəlmişsin, gelirdi. Ona görə, demirəm, cavabsız olur. Bir dəfə, yürə, tanrı, adı əlbəli olur. Verdim məhkəmi, sən dedin, orada kim gəlmiş? Çünki kişi deyilmir. Kişi ekşin dağızdan danışırım ben. Sözüm var ki, tut, otuz, oturak söhbətini. Yani bu şeyden sana biraz faciye çözmelisin. Kaldı ki bu göçüren xidmətdir, bunu göndərimiz de deyil. Yerdə qalan bu Şimali Azərbaycanın, o 86 minin 80% göçürə görə qalır. Çünki Azərbaycan nəhru planı vardı, onu bilənlər bilir, burada hansı bölümlər gelir. Biz kimlərə qarşı vuruşmuşuz, daxildəki, xaricdəki, hansı dövlətlərdə infrastrukturlara. Bakının adı Bakıra Kirtili, Gəncanın planı vaxtı, büyüdüklər olan böyük etnasyon torpağını, Bərdən adı Parkaldı, o bir tərbət işlə hamısını dəyişmək lazım, Şuşağı, hər... Yəni biz bundan yapışmalıyıq. Yoxsa onun bunu, onlar da həmin onlara, öz doğumlarına, əlbəbə, böyüklərinə xidmət edilir və zəhər çörəklər də oradan çıxır. Nə çəkəcək ki? Sən vətənpərlərini nə çəkə bilirsən, hə? O Türkiyədə sarıqanış, o Çanakalı döyüşündə o ziyarətin, o bayraqlar qurulması. Onu bizim o 5-5 qrupa var, həssində 2-3 min adam var. Hamısı onu paylaşıb, bəhbətləyir. Bunlar da demək lazımdır. İndi ona eynidir və yaxşı olanlar var, hamı sənin yanında da, hamımız bir yerdəyik. Siz neyse fazla çöndürmeyi ben sevmiyorum. Yok, hiç şunlara lazımdır. Yok, ben de alıyorum. Ben yerim gel, bakır neye ağlamak lazım. Burası tercihli gelmiş ki, hansı şerefsizler dersin verir. Sunduğunda kövrelisi. Başka bir şey. Ona göre sana birinci seyahatim koru. Seyahatim koru, Facebook'dan büyük bir günler, Angliye tutaklar. Kimler senin için değerli mermat var, haber tutar. Bir müracaat etmek istedim. Şimdi buyurun yani. Füzuli müəllim öz ürək sözlərini döyüşçü yoldaşına bu Bu döyüşdür de, bu 3 ay 5 ay bu günahı değil aklı. Lağım olmaz da. Görürsen de bu karar verdi lağım oluyor. Neçen insan aklıdır. Zulüm zulüm aldı. Onu da ağlayanları gördük ki biz döyüşe böyle öldürmeye gelmiştik. İndi deyelim ki o 3 ay döyüşüm. Çünkü kanun bir oldu. Sonra bir zabit olarak kaldı. Çünkü 91'in Oktyabr'dan ateşlese kadar bunlar basitleyip 4-5'de baktığında Ayaz şerefsini yani tek aşağıda 92 nefermiz İkirdi. Yani bir nefer əsir düşünmədi. Yani axıncı Kadir Rəşəman özünün ameliyyatının iştirakçısı və məhzəbdir. F1-i artdı, neçə də ilməndə məhzəbdir. Yani bunlardan danışmaq, onlara, həmin onlara demək lazımdır. Sən könüllü olmasan, onlar nə qovalıyırlar, nə bir vala bilmirlər. Sən haqqındır. Bunlar üzrəsən, nə əsas düşünmək. O saxta deyil. Bunlar demək dövlətdən saxta yaraşır. Dövlətdən sənətlərə saxta deyil. Bu sən saxta deyil, dövlətdən saxta deyil. Bir de çıkıştım, yani, ben bu vakti sadece her ne diyeyim, yeniden sana tarafında da olmuyor, dolayısıyla başım yerden ben. Ne bileyim, yarıkçı kaçıp, hasta olup, bu kişi, bu adam özüne karşı sənəkar, zabitleri, yani her rəsət bulu edilir, müharibələr, artım pes yaptım. Onu şəxsən mən, üçer dedim, adamla getdiler, tertemiz, bu adam bulu edilir, dövlət kolunun dərisidir ki, bu her bir buluşçu yıllardır. Çünki hər bir insan konsol bir dəvə qulluq eləməlidir. Bu bir dəvə sahibdə qulluq eləyir. Fərli yox, dəstəyini keçirsə, harada qulluq. İki dəvə gelirsə, bu xidmətlər artıq sayılır, o zabit hər qulluqçu dozulsun, yüksək pensiyonlar. Bir ilə ya ikildir. Biz köbələr artırılır. Ama nasıl maddiyyə sahibdə olur? Olmayan nə tər artıq, bu daxilə nazir, gecdir. Yox, inspeksiya, maliyyə şöbəsi. Bir şeylə fikirdir. Mən sana dedim, sana baxın arada, hansı turunlar imkanına Bırak olsun, hansı dövrək burnumuza toxunar. Onu yoksa cevap vermek lazımdır. Ama onlara cevap verip biz onları yükseltmeye de değerlendiriyoruz. Bunu tepesiz ezberledim.
Lan sen ne şey dedin? Değil mi orada dövülersin var, yalansın var o. Gözde ama kutası gözüyor. Füzuli müəllim öz döyüşçüsünə ürək sözlərin və onun qürurlu olmağın bir də nümayiş etdirdi və bir də söylədi ki, əlbəttə möhkəm qürurlu olmağın bir də sübut etdi ki, sən Qarabağ torpaqlarında etdiklərin hər kəsin gözünün önündədir, heç şeydən narahat olma, hər deyən sözlərə, hər deyən ifadələrə fikir vermə, çünki sən döyüşçü olubsan və əzəmətli bir döyüşçü olubsan, bu yolları keçibsən və onu bir daha əsəbləşməməyə və özünü hər zaman sağlamlığını bərpa etməyə və sağlamlığı qorumağa öz tövsiyələrin dedi. Buyur Arif müəllim, yenə də öz sözünüzü. Mən vətənpərvər lider, Ali Başkomandan, Prezidentimiz İlham Əliyevə müraciət edirəm. Milli Təhlükəsizlik, Dövlət Milli Təhlükəsizlik Xidmətinin rəhbəri, Milli Qəhrəman Nəzət Qüleyevə müraciət edirəm. Respublika prokurorluğuna, Milli Məclis üzvlərinə müraciət edirəm. Azərbaycanın ictimai və siyasi rəhbərlərinə müraciət edirəm. Azərbaycan vətənpərvərlərinə, döyüşçü qəhrəmanları, vətənpərvər igidləri qoruyun. Azərbaycanın yeraltı sərvəti neftdir, qazdır və digər əlvan metallurgiyadırsa, ən dəyərli sərvəti Azərbaycanın vətənpərvər oğullarıdır, döyüşçüləridir, şəhidləridir, şəhidlərin adlarıdır, qazilərdir. Mən öncə rəhbərimə müraciət etdim və bu yığıncağımız da tək mənimlə bağlı deyil, yəni vətənpərvərliyimizə uzanan əllərdir, qəhrəmanlarımıza uzadılan dillərdir. Mən bu əzablı yollar keçdim. Yəni, olaq həbs olunanda Moskvada işgəncələr aldım. Dırnağımı qopartdılar. Barmağımı sındırdılar. Ufulqadım, göynədim, amma millətimi, xalqımı satmadım. Məni elektrik cəyranında eləşdirdilər. Qulağımdan, ağzımdan qan sızırdı, amma xalqımı satmadım. Və məni Moskvadan gətirəndə məni hürmət izzətlə qarşıladılar. Əgər mənim xırda nöqtə qədər vətənlə xəyanətim olsaydı, mən o hürmətin sahibi olmazdım. Bu cürlə mundar insanlar ki, qəsd qərəclə vətənpərvərliyə çamır atmaq istəyirlər, hələ ki, olmayan vicdanların öhdəsinə bıraxıram onları. Yaşasın Azərbaycan və Azərbaycanı qoruyanlar. Sağ ol, Arif müəllim, sağ ol. Bugünləri Füzuli müəllim qoy ürək sözlərini desin. Deməkdir, hə, buyur. Füzuli müəllim... Can sağ ol, uzunlaşdırılır. Və qələfaz edilir. Şeyhinə Allah qələfaz edilir. Yəni, Allah şeyhidir. Və əsas odur ki, dövüşmək istəyirlər, döyüşə hazır olmalarımız var. Biz razı deyiriz, şəxsiz gəşlərimiz. Müharibətlə təhlük belə də olur, belə olur. Amma döyüşü qocalar deyir, üçün olmadı o. Biz hazırız. Gedək torpaqlarımıza var. Ona göz yolların nəsəsi döyüşdə olacaq. O, deyir oğlu ilə bağlı, doğrunu bağlayan. Belə şeylər çoxdur məhdəm. Sonra qarşıq bir hərbi polisik olur, bir ilə bağlı gizlərin, nə var? Amma nəyə çəkdir? Elə danışır, adam özü gülür. Allah özünüzü xəstə çəkdir. Doğrudan bir döyüşdə olmuş. Allah bu qədər qəhrəmanlara baxır. Ona elə mənə o deyir, tam arxeyim, Facebook-dan uzaq. Mətəbərləri görürlər, xatirələrdən mətəbərləri. Bu istərlə işlərin davam elətdi. El gözü tərəzidir. Bir də bizim nətər işlərin farklı milli sərvətimiz var. Unutlanmaq, baxırız deyil. Üçünün başında fəlan. Bu bir şeylə həmiş olacaq. Bizim faciəmiz onlara etdi, bir balaca bir. Yəni, bir kimsə haqqına gəlir, nəyəsə gəlir, paysalı yarıb, elə düşünmürdür. Sən mətəbəl versən, onunla paxılı bir şey görür. Yerinə nələ gəlmişə, siz də olur. Burada nə var ki, kim var mızdan alırsın? Bax, belə şeylər var. Bizim istədiyimiz oldu da, hər birimiz vətənpərvər var olmaq. Demək, Araz Bey, görün, xəyinətkarlığın bir dərəcəsi də paxılıqdır. Mənim bu dövlətin səhiyyə təşkilatının
kompüter tomografiya deyilən bir sənəddir. Həkimin də imzası var. Başımda olan qəlbiyə də baxılıq edirlər. Bu mənim malımdır. Amma əslində mənim canımda və mənim kimi qazilərin canında olan ağrılar bu bizim şəxsi ağrılarımız. Arif, mən burada bir söz deyəcəm mən. Onlar paxıllıq etmirlər. O paxıllıq edənlər bizim xainlarımızdır, bizim düşmənlərimizdir. Onlar Azərbaycan qəhrəmanına paxıllıq edir, döyüşçüsünə paxıllıq edir. Biz bunu xainlik kimi qəbul edirik. Bu xainlik deyil, bu vətən xainidir. Bu dediyiniz insanlar vətən xainlarıdır. Sənə saxtadır. Necə sənə saxta olar? Vətən xainidir. O nə deməlidir? Sən əlbəttə onu deməlisən. Sonra araşdırsınlar. Sonra bir neçəsi yazır ki, 30 il bundan qabaq Arif Məhərrəmov başına qəlbə yerləşdirir. Bəyənmə də verirlər. Əlbəttə hər yerdə həmişə. Həmişə belə şeylər olub. Həmişə belə şeylər olub. Həyat varsa belə müharizə var, düşmənçilik var və qonşu tərəf hər zaman öz tərkibatını həmişə davam etdirir və hər zaman öz düşmənçiliyin üzə verir və istəyərdim ki, qardaşım özünü təqdim eləsin və öz... Əhmədov Bayram, düzdür, bu qəhrəmanlıq simvolunu gördüm, çox sevindim, çox şad oldum. Hər birinizi təhlilib, bəli. Bilirsiniz, Azərbaycan qəhrəmanları o qədər böyük, dərin, kökə iz sağlıqlar ki, onu astanlarda yazsan, nə qədər yazsan, o mümkün deyil, onu ifadə edəsən. Mən bugün bu təşkilatı birliyin rəhbərinə çox sağ ol deyirəm, özüm də buradayım, çox sevindim, çox şad oldum. Bir misal da var, deyil, böyük kiçik düşünür, nədir, həyat nədir? Döyüşməyə yaşanır, həyat mübarizədir. Kimin ki məsləki var, bilir mübarizə nə? Həyat mübarizəsiz gülər mi yerinə? Həyat mübarizədir, yaşar düzər mi məsələ? Həyat üçün yaranır, mübarizə nə gözəl? İndi, Arif Əvər, bugün üçün, gözəlsiniz, əsas birinci növbədə siz öz mübarizə yollarınızı keçirsiniz, keçmişsiniz, öz qəhrəmanlıq simbolunuzu yaratmışsınız. Birinci növbədə öz səhətinizi qoruyun. Siz nəinki həm bizə, həm xalqımıza, həm gələcək nəsillərə, cavanlara həmişə lazımlısınız. Bir qəhrəmanlıq simbolusunuz siz. Bir də o balaca məktəbdə dərs keçirlər, bizə bax, deyil, neylə qartalar, qarqartan daş. O atılan daş, dağlar dələlədir, bu vaxt gülüşdü, daş da özünün başına düşdü. O atılan daş özünün başına düşürür. Sizi Azərbaycan yaşadır. Sizi xalqımız, vətənimiz yaşadır. Birinci növbədə öz səhətinizi qoruyun. Özünüzə fikir verin. Siz həmişə bizə lazımlı insanlar. Qardaşımız, de. Sizlərinə də çox təşəkkür edirəm. Bilirəm, o keçmə-keçik yolları biz də keçmişik. Mən özüm qızıl qələm mükafatını arayatıyam. Xoqlaşmasam. Zoru fəndəyim alıb, xoqları barədə çoxmaqlar edəm. Bilirəm ki, bizim qəhrəmanlıq, əsl Azərbaycan qəhrəmanı kimdir? Bahan Suhan bilir bunu. Gec-gec Allahın köməkliyinə sizin mübarizə meydanında o qara kölgələr sizdən əşk edəcək. Yəni, sadəcə birinci növbədə özünüzü qorumağı bacarmaq, öz səhətinizi qoruyur. Siz bizə həmişə lazımlısınız, hamıza lazımlısınız. Ona görə də mənə söz verdiyiniz üçün təşəkkür edirəm. Sağ ol, qardaş. Mən onu demək istəyirəm ki, mən Ermənistanın Zborovun çıxına nəsəb etmişəm. Qərbi Azərbaycanım. Qərbi Azərbaycanım. Orada Yerevan Zborovun çıxına getdim. Qərbi Azərbaycan uşaqlar, 10 dənə uşaq o qədər sastava komanda verildi. İstəyir dövrəndə. Və 82-ci ildə bu qəhrəmanlı yoluna keçmişəm. Ürəkdə deyir, ağrısı olmayan insan, varları dərk edə bilmək. Ən böyük qəhrəman simvolu yaradan mənim qardaşım da 50 dənə ermənin qarşısında şəhid oldu. Türk bayrağına basırdılar. Allah rəhmət eləsin. O bayrağı da gördülər ki, şəhidin yer üstünə Türk bayrağı qoyulur. Bugün Allah'a şükür. Türk dünyasının ətrafımızdadır. Sizə Allah olsun. Allah sizlərə can sağlığı versin. Sizə bütün ömürlükdən sağlığı versin. Minnətdarım var. Qardaşımız Arif haqqında öz sözlərin şeirlə və böyük sevindirərək öz ifadələrini dedi və özü də şəhid ailəsi olduğunu bildirdi. Hər birimiz bura toplaşanlar vətən sevdası olan şəxslərdir, vətən sevər insanlardır. Hər zaman öz sözlərini, öz həm döyüş yollarında, həm də lazım olan mətbuat orqanlarına və hər zamanda söyləyirlər. Qoy qardaşımız da özünü təqdim etsin, Arif qardaşımıza
olan öz sevgisin, məhəbbətin, öz onun müharibə yolundan ya digər digər öz sözlərin bildirsin və buyur, buyur qardaş, özünü təqdim elə, kim olduğu təqdim. Bilirsiniz, bu əvvələ qayrım, 90-cı ildə xalq cəbhəsi yaranan var. Bunun bilirsiniz, bu indiki vəziyyətin kökü var. Onda xalq bir idi, görür düzünlər, seyir kimi bir nəhəng dünyanın yarısını idarə edən bir devləti biz dağıtdıq. Xalqın birliyi ilə. Sonradan bizi başladılar parçalanmağa. Siyasətin başvuruları var. Parçalar hökmülə, parçalar məhv edə. Parçalar hökmülanı belə. İndi bax, demokratiyanın beşiyi göyə Amerikada, orada ki, cəmiki de partiya var da, sonrasında demokratlar, respublikacılar. Bax, burada əldə edən partiya var, onluq, xalqı, bu yalamazdır. Biz hələ müharibə şəraitində yaşayan ölkədə bu boyda partiyalar heç kimə lazımdır. Hələ, indi hələmiz bir-birimizi didirik. Bu barədə heç nə lazımdır bizə? Biz indi bir olmalıyıq. Müxalifəti də bir olmalıdır, iqtidarı da bir olmalıdır. Bir yolumuz var, bizim bir düşmənimiz var. O, Yaqub Bəlin dedi, biz böyük oyunu alacaq peşkalar. Böyük oyuncular Rusya ilə İrandır, daha peşkalar biz ikimiz. İki devləti, iki milləti bir-birinə vuruşdururlar, həmən o böyük oyuncular. Burada biraz ağılla hərəkət eləmək lazımdır, dərrakə olmaq lazımdır. İndi Arif Bəlin deyir ki, Dəmir Gedəbəyli şəhər bu yaxınlarda indi ayın 15-10-40-ı mənim bacımın yoldaşıdır. Allah rəhmət eləsin. Polat, Polat müəllim Qasımır, Kötü Cunanbaş. Onlar hər iki qardaş, hələ o vaxtda neyiz, təzə o xalq hərəkatı başlayandan Arif müəllimin arxasında olublar. Sağ olsun ki, indi bir qəpiyin qiymətini bilməyən heç milyonun qiymətini həmişə dəyərləndirir. O gündü cümə axşamında da Arif qardaş gəlmişdi, deyir ki, orada da kövrəldi. Mən kövrək təbiyyətli insan bilirsiniz. O böhtan şəhər çox bir şeydir. Adam nəsə bir oğurluq eləsə, deyək ki, mənə yaxşı deyirlər, oğurluq eləsə. Bir var ki, qəhrəman olasan sənə, hansısa düzüşürüm, şərəfsizin biri, nəsili şərəfsiz olan insanlar hücumə keçək qəhrə. Bu da, elə biz elə belə gedir bu, yox bu. Bu planlı şəkildir. Planlı şəkildir, bilmirəm. Bazı ölkələrin raziyyətlərlər var. Plan, planlıdır. Bu planlıdır bu. Planlıdır. Planlıdır, planlıdır. İranda mən bir 40-a yaxın ölkələrdə olmuşam, 91-ci ildən turizm işlədirdim. Onda mən İranda deyirlər bizə, bizim kəşfələrimizi deyirsiniz, niyə deyirsiniz? Bizim deyirlər 500 min agentimiz var bizim Azərbaycanda. Kim verir? 500 min. 500 min bir agentimiz var bizim Azərbaycanda. Bizə deyirlər, orada şey saxlamaq lazım deyil ki, həmçində Rusiyası olsun, bizə orada görürsünüz, indi hərdən türkülərlə də bizim aramızı, türklar, əsr türk biz, türk qardaşlarımızı indirməsin, onlar Osmanlı türkləri. Bizdən əməl gəlir. Biz türkləriyə, əsr türklər, türk dünyasının sahibi biziyik. Sabahlılar bilir özü. Türklər elinin sahibi biziyik, istər Orta Asya olsun, istər. Oğuz türkləri. Biz Oğuz türkləri. Oğuz tapa, Aks tapa indiratlandırılır, Oğuz türkləri. Çolan tapaları. Qərbi Azərbaycan məsəlisi deyilən, çünki o, biz, bizi necə olur, biz istəyəm, şərəfsiz demişiz, bunu icidə qəhrəmana. Özdə hansı bir qəhrəmana, ailəsi? Oğla, mən sizə təşəkkür edirəm, ha, mübarik günlə, o kimdir, bunun bir sahibi yoxmu? Qazındır, qızdır, bilməyəm ki. Şöyət, tutulan Fəxrəndinin bağçısı qızıdır da. Ama bir şəbəkədir, bu hansı Başın mübarisi bu, kəhrəm ambasadı. Baş tacımızın bir sopa bize deyilir. Kim baş? Kız kim? Rusya kimi nəhəng arxasında durub ermənin. Fars şərəfsiz o. Rejim orada elinin arxasında. Zərim nərdədir? Sən mərdə. Üstəli oğlanlar var ki, Bakıda bizim bir oğlularımız ermənin yüzünə cavab verənlər. Həmin oğlanımız hansıdır? Kimdir bu həmin oğlan? Budur, budur. Arif müəllimdir, bu həmin oğlan. Füzuli müəllimdir. Füzuli müəllim öz köhnə dostların, köhnə döyüş yoldaşların ətrafına yığıb, hər zaman döyüş ruhunun Azərbaycanda qalxmasına birbaşa xidmət edir. Və budur günləri. Görürsünüz, yəni indi siz
Mən xalqımıza şey var, onu bir mətbuata demək, açıqlamaq olmaz. Olmaz. Yo, bu biz aramızda olan bir söhbət idi. Bu günləri davam etdirdik. Davam etdirdik. Şəhərdə də yalan ki mən. Bizim mətbuatla sıxlığımız, bizim veteranlar, şəhid ədələri ədələr daima biri. Bu yaxınlarda cənab prezidentimizin bu bağın məclis keçirdilər. Allah şükür Pəkəzərdə tədbir keçirdəndə cənab prezidentimizin güzel bir sözü var, bizim vardır. Qeyd etdi ki, o alicənaqlıqdır bu, xalqın alicənaqlığından gəlir. Qeyd etdi cənab prezident ki, bəs vaxt var idi, dini üç nəfər yığışanda kənd liderlərində mollalar, seyidlər, Rus çarizmi. Yəni imkan vermirdi, tuturdular, dağıdırlar meclisləri. Cənab prezident ayın 23-də tədbirdə dedi ki, gözəl dövrdə yaşayırıq ki, bu günləri din dövlətlə yan yanadır. Dövlət dinə, din dövlətə arxalanır. Bu günləri multikulturalizm Azərbaycanda, Taylandlı Azərbaycanda, hansı ki Avropada deyilir multikulturalizm yox, multikulturalizm mənbəyi hansı 2017-ci il cənab prezidentimiz elan etdi. Bu ildə bizim nəsimirimizdə hər il bir illərimizə bizə adlar verildiyi halda biz Qarabağa tələsirik. Düşmənlər qoy parklasın. Qarabağ ilində Allah qoysa yəqin gələnləri cənab prezidentimiz, alı başkomandarımız bizləri əmr veriləcək. Həmin günü hər birimiz Füzuli müəllim başda olmaqla hər birimiz Arif müəllim də sizlər də bizim başda olmaqla hazır döyüşə. Sağ olun, var olun. Allah sizləri qorusun. Allah sizlərə dəyməsin. Xalqımıza birlik arzulayırıq. Bəli, xalqımıza birlik arzulayırıq. Allah qorusun. Bəli, sağ olun, var olun. Sağ olun, əziz dostlar, əziz vətənsevərlər, əziz müharibə döyüşçüləri və müharibə döyüşçülərin cəmiyyətlərinin sədri Füzuli müəllimə öz dərin minnətdarlığımızı bildiririk ki, hər bir veteranın, hər bir döyüşçünün, hər bir qəhrəmanın öz ətrafında toplayaraq müzakirə aparır, xalqımıza, dövlətimizə, bütün dövlətçiliyimizə öz xidməti ilə öndə gedir və hər zamanda öz döyüşçünün yanında olduğun qeyd edir, bildirir. Çünki biz desək ki, Füzuli müəllimdə saatları yenə də, yəni həm o xəstə